Bugün dedim ki, dostu bizimle birliktedir. O, Rəşad Dağlı'nın çok yakın dostudur. Ve deyim ki, bəzən onu Rəşad Dağlı'nın gençliğine de benzedirler. Özü de meyxanaçıdır. Cahangeşt Ələkbərli bizimle birliktedir. Cahangeşt, hoş geldin. Keçmiş olsun deyim. Teşekkür ederim. Allah kapısını açsın. Amin, amin. Çünkü bu dəqiqə bizim deyəcəyimiz sadece budur. Bax, yəqin ki dünən, bilmirəm, efiri izlədin yoxsa yox, herkes eyni fikri deyirdi. Rəşadın bu addımı atacağını kimse gözləmirdi. Yəqin ki sən de onlardan birisən. Elbette. Necə düşünürsən bu qədər səbirli, bu qədər təmkinli və dünən də vurguladıq, Rəşad ali təhsili olan meyxanaçıdır. Baxın, meyxanada öncəki gün dediyi meyxanada belə polisin mübarizə aparıb bunu bitirəcəyinə inanır və belə bir bənd deyir. Bax, bütün bunlara inanan bir insan niyə bu üsula əl atsın? Cahangeşt, nə düşünürsən, nə ola bilər səncə? Çünki Rəşadı yaxından tanıyırsan. Mən Rəşadı yaxından tanıdığıma görə əslində elə burada çıxış eləməyimə özüm qərar verdim belə deyək. Bəli. Çünkü aslında sizi daha yaxından eşitdim. Tək mənim yox, bütün bizim sənət yoldaşlarımızın bugün əhval ruhiyyəsi hər hansısa bir efirdə çıxış eləyəcəyi qədər yüksək deyil təbii ki. Həmin o sizin dediyiniz məsələ ki var, mən cinayet hissəsindən tam heç nə deyə bilmərəm, niyə deyə bilmərəm onu da deyim. Ona görə ki, mən birbaşa Rəşadın özü ilə əlaqə saxlaya bilməmişəm və görməmişəm onu hələ bu ikinci gündə artıq. Bəs ailəsində necə, olmuşsan mı, ailəsi ilə görüşmüsən mi, bir yaxın dostsan, bir telefon açmışsan mı? Yox, dünəndən əlaqə saxlamamışam, qardaşı ilə bir yerdə olmuşam. Ama məsələ, mən tam başqa tərəfdən əslində danışmaq istəyirəm. Rəşad, ümumiyyətlə, dünənləri bir yerdə də qeyd eləmişdim bunu. Rəşad elə insandır ki, onu tanımayan insanlar da onun barəsində müsbət fikirdədir. Və bugün... Oxuduqlarımız bunu deməyə rəvac verir. Bəli. Bugün hal-hazırda bu verilişin ilk hissəsində mövzunun bu mövzu olmağı da əslində, yəni, yəqin ki, fikirləri bilirsiniz, xalqın fikirlərini. Yəni, bu Rəşadın sevilən insan olmağı ilə bağlıdır və Rəşadın sevilən insan olmağı da onun sənətkarlığı ilə deyil əslində, onun xarakteri ilə bağlıdır. Rəşadı bu xalq onun xarakterinə görə sevir. Rəşad çox səbirli insandır və xeyirxalq olduğu da deyilir. Bəli, indi o Allah'a xatır olan işlərdir deyə onlardan danışmaq istəmirəm. Yəni, bunu deyə bilərəm ki, dəfələrlə belə şeylər görmüşük ki, məsələn, istəmədən hər hansısa bir özündən kiçiyə və ya özündən həmyaş olsun, böyük olsun. Yəni, istəmədən ola bilər hər hansısa bir sözü və ya hərəkəti xətrinə deydiyi təqdirdə gedib onun uşaq kimi könlünü alan adamdır. Yəni, elə bir insandır Rəşad. Ümumiyyətlə, mən illərdir Rəşadı tanıyıram. Silahla işi olan adam deyil, ümumiyyətlə. O zaman dünən deyilən fikrə gəlib çıxırıq. Əslində, Cahangeşt, belədir, heç vaxt deyir, heç vaxt demə. Bəlkə də bu durumlar üçün bu deyilir. Biz heç vaxt düşünməzdik elə içi yaxın dostları qarışıq və onu kənardan izləyən tamaşaçı olaraq ki, belə bir hadisə baş verə bilər. Amma demək ki, heç kim həqiqətən də heç nədən sığortalanmayıb və beyin afet vəziyyətə gələrsə bunlar ola bilir. Amma sən də yəqin ki, onun yanında olmasan, nə zamansa bir bıçaq gəzdirdiyi, hər hansı bir soyuq silah deyə biləcək. Mən elə ona görə deyirdim ki, mən 15 il olar Rəşadı tanıyıram. Aha. Mən 15 yaşımdan tanıyıram Rəşadı. Yəni, ümumiyyətlə belə bir şey olmayıb və həmin o, deyirsiniz, bir gün qabaq o toyda, həmin gecə toyda, mən o toyda iştirak eləmişəm şəxsən, bir yerdə meyxana demişik və o toydan çıxanda da, yəni, ümumiyyətlə elə bir... O günü təsvir edə bilərsən mi bizim üçün, sonuncu o günü? Bax, orada o meyxananı deyəndə, dünən biz ekrana gətirmişdik, oradan hər hansı bir yerdən atmaca, kiminsə nəsə bir söz deməsi, belə hallar vardı mı? Bax, həmin gecəyə geri dönsən. Qətiyyəndi, hal-hazırda göstərilən həmin kadrlardı. Ümumiyyətlə, orada heç kim əleyhinə deyildi onun dediyi fikrin. Niyə də əleyhinə olsun, pis söz deyir ki? Yox, mən qarşı tərəfi deyirəm. Bilirəm, başa düşürəm, yəni orada elə insan yox idi və yenə deyirəm, dünənki gündə ondan qabaqçı günlər kimi keçdi. Yəni, meyxana hissəsindən söhbət gedir. Dün o toyda eyni cür bitdi, eyni cür görüşdü, sağollaşdı. Əhvalı necə idi?
Həmişəki kimi. Həmişəki kimi. Yəni, heç bir yaxın dostsan sezdirə bilərdi. Yəni, bir şey ki, biz hiss eləməmişik də elə bir şey. Əgər hiss eləməmişiksə, bilmək olmur. Yəni, neçədə ayrıldınız təxminən siz ondan? Birin yarısı olardı gecə. Saat birin yarısı. Bəli. Və buna kimi hər şey öz qaydasında. Bəli.